Salam əziz izləyicilər, əz müəllimlər, əzab treynerlər. Bu günlərim 5 sualdan ibarət, fonetika və leksika daxil sınaq paylaşmışdım. İlkin olaraq az suallar paylaşdım, 5 sual. Və həmin o 5 sualın izahını verəcəm. Başlayaq sualların izahına. Cümlənin birində frazeoloji birləşmənin işləndiyini, əmli işlədət demək olmaz. Hər zaman işlətdiyim müəssisədə kiminsə ayağından çəkmək. Baxın, burada ayağından çəkmək ifadəsi frazeoloji birləşmədir və bu burda da frazeoloji birləşmə kimi işlənibdi. Yəni burada bunun artıq başqa mənası yoxdur. İşdə gedib kiminsə ayağından tutub çəkmirsən ki. Deməli, kiməsə arxasınca iş çevirmək mənasında. B qalsın, uşağın anasından ötürü burnunun ucu göynəyirdi. Darıxmaq mənasındadır avtomatik gedəcək. Bu gün isim bölməsini başa vurduq. Başa vurmaq omonifrazioloji birləşmədir. Yəni bitirmək anlamı verir. Topşağın əlindən yola düşdü. Burada isə ümmetofrazioloji birləşmə yoxdur. Bəyə nəzər yetirsək, müəllim şagirdlərə nağıl danışırdı. Nağıl danışmaq həm həqiqi mənada düşünmək olar, həm də frazeoloji birləşmə kimi. Müəllim şagirdlərə, yəni başını qatırdı, onlara vaxt öldürürdü belə desək nağıl danışırdı. Bir də müəllim şagirdlərə, aha, 5-ci sinifdə oxuyurlar və ya da 6-da oxuyurlar. Bunlara artıq nağıl danışa bilər. Ona görə də doğru cavab olurdu B variantı. Düzgün yazılmış sözün leksik mənasını müəyyən edin. Bu tipdə e, mən bu il miqaya girmədim. Ondan öncək ki miqdə sual düşmüşdü. Baxın. Terrarium. Bucür yazılmır. Burada 2 dənə r olmalıdı konor alto olmalıdı. Pnevmatizm düzdür. Pnim mani olmalıdır. Bu da getdi. Sonra proporşik yox, propaşk belə olmalıdı. Yəni bunun da düzgün yazılış forması budur. Bizə isə e, pedantizm bu nədir? Bunun leksik mənasına baxacağıq. Deməli pedantizm e, buna deyirlər ki, Həttən artıq rəsmiyyətçilik. Bu sözün leksik mənası buyurdu. Burada müəyyən sözlər var idi ki, onlar pnevmoniya, eee, pnevmoniya daha çox ağciyər iltihabı deyirlər. Bu sözün düzgün yazılmış forması, yəni burada o olur, pnevmoniya. Propajik bu. Hərbi də ordu və dolanmada ən kiçik sabit rütbəsi deyirlər. Yəni bu so sözlərin hər biri 7-ci sinif Azərbaycan dili dərslikində olan so sözlərdir. Yəni bunları oradan götürmüşəm. Yəni siz də biraz diqqət eləyin, dərslikdə olan sözlər əsasında testlər tərtib olunur. Bilmirəm indi kimlərsa GEP-dən söz götürsə, o başqa cür, amma birbaşa lüğətə əsaslanan, dərslikdə olan sözlər əsasında baxmalıyıq. 3-cü sual düzgün yazılmış sözün fonetik təhlilə bağlı doğru fikri kontekst p olmalıdı. Korburator, a, karburator olmalıdı. Instinct düzdür, bu qalsın. İllustrasiyada 2 dənə l olmalıydı burada. Və biz düzgün yazılan sözün instinct, a, qanlı pozulub. Xeyr, a, qanlı pozulmuyor, baxın, düzdür. A variantı getdi. Vurğu qalın açıq dodaqlanmaya qalın açıq, bu qapalı daxil, vurğu da sona düşür. Bu da getdi. Dəyliş və yazılış fərqlənmir. Bəli, instinct necə yazılırsa, o şəkildə də qalır. Yəni bunun dəyliş və yazılışı fərqlənmir, olduğu kimi də qalır. Bir sonor samit işləmişdi, iki sonor samit var. Qalın və incə saitlərin, qalın yox burda. E, yəni burada yalnız və yalnız incə saitlərdir. Sadə bir sual idi. Hansı sıradakı sözlərin yeri dəyişdirilsə cədvəldəki uyğunsuzluq aradan qalxar? Ensemble yox, ensemble. Burada n-ni bura qoysaq, m-ni də bura qoysaq düz olar. Zanbak düzdür, simfoniya bu şəkildə düzdür. Burada embargo olmalı idi, burada jonbul olmalı idi. Jonbul demirsən. Bir-nə üçün yerini dəyişirik. Göndəzdir, emblemdir. Zənn birdir. Kompress bu şəkildə uyğun olur, doğru cavab da olur C variantı. Uyğunluğunu müəyyən edin. Qoşa A ilə yazılan sözlərdə həmişə A-nın biri düşür. Səf fikirdir. Aha. Bəli, bu səf fikirdir. Müəllim, axı qoşa A ilə yazılan sözlərdə A-nın biri həmişə düşür. Xeyr. Məsələn, mən bura yazıram ki, mina ata. Aha. Mina atan sözü tələffüzdə də elə mina atan şəkildə anın biri düşmədi ki, deməli bu səhv fikirdir. Bizə də lazım uyğunluğu müəyyənlədin bir düzdür. Fikir olaraq. Fəaliyyət sözünün fonetik təhlilində bir fərqli məqam var. Baxaq. Fəaliyyət sözündə bəli, y-nin biri düşəcək. Əa hərfin birləşməsi olan sözlərdə deyiliş-yazılış fərqi, yəni bunlarda olmur. Əvvəl əa idi, üə idi. Hər birləşməsə olan sözlərdə biri düşürdü, digəri uzanırdı. Amma artıq 2 ildir ki, bu qayda özünü göstərir. Deməli, bir dənə y düşür, doğrudur. 2 də lazımdır. Orqan, mina, estetik sözlər vurğuya görə mənası dəyişir. Bəli, bunlar orqan bir musiqi, bir də e, insanın orqanı, mina gözəllik, bir də partlayıcı maddə, estetik estetik bir zövq, bir də estetik başqa bir mənada da yenə özünü göstərir. Deməli, bu da özünü göstərir. Yəni bu doğru fikirdir. Qoşa "k" ilə yazılan sözlərdə həmişə "k"yə keçir. Doğru xeyr. Akordiyon qoşa, yəni qıllar olanda onun biri düşədə bilər. Yəni bu rus və Avropa mənşəli sözlərdə. Qəlb sözü iki nit hissəsi kimi düşünmək olar. Bəli, qəlb, ürək və qəlb saxta, hər ikisində tərəfə qəldir. Səf fikirdir. Yox, yani bu əslində düzüydü, getdi. Dırx şəxs onun yalnız adları artırlanda tərəfsizdir kimi tələffüz olunur. Xeyr, bu feili sifətdə də artırlanda məsələn, uşaq oxuyandır şəkildə olsa, o zaman da səhvdir. Yəni bu doğru yox, səhv. Bizə də lazımdır 1 2 3 doğru cavab olur. C variantı. Bu qədər. Sağ olun, salamat qalın.